Salam, hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində 6 nömrəli məktəbə tam yaxın və 569 nömrəli marşrut xəttinə yaxın ərazidə 4 otağlı kürsüləyimizin təqdimatını edirəm. Dəyərli izləyicilərimiz, əsil səliqəli, yaşamaq üçün zəruri olan gözəl bir hər bir şəraiti olan evin təqdimatını edirik. Evin düz görünüşü bu cündədir, dəyərli izləyicilərimiz, amma ev çox genişdir, 50 dəqiqələdə olan hamısının şahidi olacaqsınız. Ev yerdən 4 daş kürsüsü var. Hal-hazırda yaşayış deyibdir. Həyətyanı sahəsinin qrundlardan axmaması üçün kanalizasiya kanalizasiyası da var. Və həyətyanı sahəsinə iki avtomobil rahat şəkildə daxil ola bilər. Gördüyünüz kimi dekorativ gül və ağac əkmək üçün yerdə saxlanılıb, hal-hazırda əkilib də çox ev sahibi çox səliqəli olduğu üçün ümumiyyətlə ev və həyətyanı sahəsi çox səliqəli də dəyərli izləyicilərimiz. Və müəyyən əşyalar evdə qalır, irəliyən dəqiqələrdə onunla izah edəcəyəm. Hayatın e, moykasına kimi və zirzəmisinə kimi var. Bəddir, e, pəncərələr dəmir palmaqollarladan mühafizə olunub. Evin ön hissəsində belə bir çardaq yığılıb. Və daxil olacaq evin iç təqdimatına bir də həyət yanı sahəsini təqdim edeyim. Evin üz görünüşü bu cür nədir. Və daxil olaraq evin istifadəyatına Evə daxil olarkən belə bir studiya qonaq otaq bizi qarşılayır. Amma belə götürəndə ev ümumilikdə 5 e, otaqdan ibarətdir. Bu gün nə deyək? Çünki nəyə görə mətbəx studiyadır, dəyərli izləyicilərimiz, gördüyünüz kimi. Və əlavə 4 otaq var. İrəliləyən dəqiqələrdə hamısının şahidi olacaqsınız. Evdə qalan əşyalar, dəyərli izləyicilərimiz. Mətbəx mebeli, kombi, hamam aksesuarları və İ çi spanni qalır ki, onu da irəlləyən dəqiqələrdə yenə də deyəcəm. Hal-hazırda evin qonaq otağımdayıq. Qonaq otağından birbaşa evin yan hissəsinə keçid var. Kombu bu hissədə yığılıb, gördünüz kimi, işqafı da var ki, yağış tutmasın. Yan tərəfinə keçmək mümkündür, pəncərə öz həyətanı sahəsinə baxır. Çox gözəl, səliqəli, təmir olunan evlərdən biridir. Tam yaşayışlıdır, yəni əşyalarınızı götürüb, şəxsi əşyalarınızı götürüb gəlib yaşamaq üçün zəruri deyil. Dəhliz hissəsidir, otaqlara bölücü dəhliz vasitəsilə. Bura yataq otaqlarından biridir. Hətta buranı qonaq otağı elib, xonanı girişdə addeni də eləyə bilərsiniz. Qonaq otağında bu hissədəcə ki, qonaq otağı etmək çox mümkündür, çünki ölçüsü normaldır. Hal-hazırda Gördünüz, ki, bu əşyalar evdə qalır, sadəcə elektronika çıxır. Gördüyünüz bu yataq otağında olan əşyalar evdə qalır. Və digər yataq otağı. Burada da ki gördüyünüz əşyalar evdə qalır, hörmətli izləyicilərimiz. Növbəti ikinci otaq, üçüncü otaq deyə bilərdim. Və bura növbəti otaq. Burada əşyalar götürüləcək. Döşəməsi taxta poludur. Bura uşaqlar üçün olan yataq otağı. Və otaq sayından da özünüz görürsünüz ki, 5 otaqdan ibarətdir. Evin və torpağın ad tendi kupçası var, dəyərliz izləyəcəyiniz. Baxın, evin və torpağın ad tendi hamısının kupçası var. İpotekiyada yararlıdır. Nəhdə satılır. Qiymət 67.000 manatdır. Ev sahibi deyir ki, təcili pul lazımdır. Real müştəri olsa qiymətdə endirim də eləyəcəm. Ərbuayev haqqında daha dolğun məlumat almaq istəyirsinizsə, 051 635 1797 nömrəsi ilə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.